8 noyabr metro yaxınlığı 2 otaqlı studiya mənzil satılır. Mənzilin ümumi sahəsi 54 kvadrat metrdir. Sənədi çıxarış kupçadır. 14 mərtəbəli binanın 13-cü mərtəbəsində yerləşir. 14-cü mərtəbəsi mansarddır. Bu mənzilin qonaq otağıdır, dəyərli izləyənlər. Gördüyünüz bütün mebel və texnika qiymətə daxildir. Bu da mənzilin mətbəx hissəsidir. Zövqlə yığılıb. Mənzil dizayner tərəfindən təmir olunub, dəyərli izləyənlər. Hal-hazırda mənzilin yataq otağındayam. Yataq otağında yığılmış dolab işıqla, bağlayanda işıqlar sönür. Mənzilin sanitar qovşağıdır. Yığılmış moydadır. Paltar yuyan maşın. Bir də burada duş kabinə yığılacaq. Bu da mənzilin holudur. İstədiyiniz, yəni necə istəsəniz burada dolab yığa bilərsiniz zövqünüzə uyğun. Mənzilin qiyməti 209 min manat. Start qiyməti, real alıcıya endirim olacaq. Mənzilə baxmaq istəyən 050 707 59 59 nömrə ilə əlaqə saxlasın.